Qars-İqdir avtomayrı. Qars-İqdir yolundan irəliyən avtobus Ermənistanın Bagaran kəndindən aydın görünür. Arxasınca hərəkət edən polis maşını da. Sürəti azca azaltsalar, nömrələrini də görmək olar. Biraz aşağıda türk qızı qoyun otarır. Minarənin yanındakı türklərin evləridir. Bura Türkiyənin Halıqışlaq kəndidir. Bagaranla Halıqışlağı çay ayırır. Yuxarıdan baxanda bu iki kəndin evlərini fərqləndirmək olmaz. Halıqışlaq, Bagaran, Miguğə. Kabut, canar, loko, sazan. Bayan cedi amına vadol, mek kedi tago vasa, mek çengere mudeng, bas Türkiye'de hep uzen barmamın. Burada Ermənistan-Türkiyə sərhədini ayıran Axuryan, Arpa çay çayıdır. Arazla birləşən həmin Arpa çay. Bu çayın balıqlarının dadını bagaranlar yaxşı bilir. Digər rus sərhədçiləri balıq ovuna icazə vermirlər. Əndir hamuni. Anes lav zignerin barna moreselu çi ta utaku. Bagaranlı Karen kənddəki həyatından narazı deyil. Olsa olsa sənəd işləri onu boğaza yığıb. Torpaq sahələrinin çoxu çayın sahilindədir. Sərhət yanı zon olduğundan buraya giriş çıxış ayrıca icazə iləndir. Meyvə tərəvəz suvarmağın bəlli saatları var. Karen deyir ki, belə qayda ilə torpaqda çalışmaq çox çətindir. Zemere koynak en kulturan olur. Zamanak kapıdı cervi inke xoski iyi güne. Orkanaz normal yegan mustanaz. Bayce camine mezi çen toğunles. Bu menk xıntırı araçın kanı. İki gün qabaq Bagaranlı sakin Sərhətyanı zonada qazayağı otu yığdığı üçün polis məntəqəsinə aparılmışdı. Buralarda ləzzətli yemişan, moruq, itburnu yetişir. Amma yasaq ərazi olduğundan heç kim gəlib yığa bilmir. Qayanı tikanlı məftillərdən yarım metr bəridə qorxa-qorxa mövsümü pencər yığır. Nə istəsən yığa bilərsən, bircə tikanlı məftilə toxunmamalısan. Rəngi par artın və eyni qıqa. Miyafqına siz modik? Türkiyə-Ermənistan sərhədinin bu hissəsində yalnız belə pozuntular olur. Kənd cəmaatı bunu təsadüfi pozuntu adlandırır. Ermənistanla Türkiyə arasında başlayan danışıqlar qarşılıqlı ticarətin bərpası perspektivi 80 yaşlı var tuşu çaşdırıb. Vartuş eşidib ki, hökumət münasibətləri tənzimləmək sərhədləri açmaq istəyir. Necə əsəbləşibsə, ayağından ağrı tutub. Kim karnım xoşsa hayvan deyim axır. İncə xancis xoşsam. Her vəz baxsa ki ne çeyin. Bəyədə Qarabağa edirə xəkən öz. Zəyvanım var, merim var, çeyin. Çəm sirum, çəm uzum. Armanuş da çayın o bir üzündəkilərlə təmas qurmaq istəmir. Armanuş Markaryana. Vav, çü. İyi çalsın say balacan vur pa şofim dedi. Hadi iyi şofim. Şofelu bana şofim. Mezok çarsın nümele bana ne? Etam kam biraz moda çe. Çe. Yes çem sirim. Yes yes o yes çem uzun bas fıçana bara. Kəndin mərkəzində isə əhval ruhiyyə başqa cürdür. Burada hökumət yolları təmir eləyib, ətrafı abadlaşdırıb. Kacik deyir ki, iqtisadi əlaqələr mümkündür. Ancaq göz qoymaq lazımdır ki, türklər bu ərazidə məskunlaşıb biznes qurmasınlar. Qonşu Halıqışlaq, Alican kəndlərində tikintilər gedir. Türk kəndləri günü-gündən inkişaf eləyir. Tornik deyir ki, Türkiyə yol açılsa, onların kəndlərindən inkişaf eləyər. Amma ortada düşmənçilik var.
Aradakı tikanlı məftillər vəziyyəti daha da ağırlaşdırır. Xangarum əm. Yes qovmem canabari basman. Yes qovk et, yes. Ոչ քաղաքացուն եմ անա ոչ, ես կողմ եմ, որովհետև պատկերացրեք սենց Թուրքիա ճանապարհ կնա։ Ես մեր գյուղացին ոնց կապրի, ձեր կարծիքով։ Ճանապարհի վրա մի հատ քաբաբնոց կտնի, մի հատ խանութ կտնի, մի հատ էսիմիջ կտնի, կհարստանա։ Ի վերջո մի ուննա բացվելու է, 15 թվին որ ջարդեցին Թուրքիա ճանապարհ չկար։ Չէ, կար, չէ։ Չէ ու չէ։ Վարշան Վարշան Վազարյան դա əlaqələrin bərpasını istəmir։ Շփում պետք չէ։ Չէ, չլինի, չլինի։ Չէ, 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 ավել լավա չշոփենք, ավել լավա մենք ուրիշ ենք շոփենք։ Շատ առումներով մեզ էլ է ձեռնատու, բայց այնց լինի ուղղակի առևտուր ունի, պետք չի իրան գանստե ունենան ինչ-որ մի հատ բիզնեսներ, ինչ-որ տարածքներ, որ հետո մենք դառնանք իրանց ստրուգը, դե չէ, բայց այս առևտուրը ճիշտ է, ված չի։ Baqaranın 720 sakininin bu mövzu ilə bağlı baxışları haçalanır. Kəndi idarə edənlərin də fikirlərini dinləyək. Lav en verabirum mit hartsin, votev chi qarili tishtamankov yerpek aprel sax kyanknerəs verçe petka es hartsa lutsvi. Qaloyan deyir ki, tikanlı məftillərdən başqa kəndin başqa problemi də var. Burada içməli su çatışmır. Kəndə gələn su borularından sonuncu dəfə 1979-cu ildə su verilib. Bulaq kəndin aşağısındadır. Burada həmişə maşınlar ardarda düzülür. Böyük növbə olur. Kim nə ilə bacarırsa evinə su daşıyır. Bəzən də qıraqdan gətirirlər. Nə verən belə yox, yuğatınəri, samana bax, yuğatınəri hamar. İrok nə verə? Ջրային գծի նախագիծ ենք անում հիմա այս պահին։ Նախագիծ նախահաշվար կօրենքի սահմանորում էլի ամեն ինչ որ ջրով էս ջրով լողնում ենք։ Էս ջրով ամանեն լվացնում, էս ջրով քիչը մնում ճաշել եպեն, ի՞նչ անեն։ Բագարանդա գազ դա yoxdur. Bir dəfə kənd öz hesabına sərmayə qoyaraq qazlaşdırma prosesinə başlayıb. Amma sonda cinayət işi açıblar. Hayrus qazın Bağaranın daxil olduğu Armavir rayonu üzrə cavabdeh şəxsi pulları mənimsəyibmiş. Gazi poğere zıhtan uç kaşeti. Ya gidin. Kacik Xazaryan 20 il çoban olub. Sonra da briqadir işləyib. Ardınca da kino mexanik. Gözü hətə hamatəğəl. Sovetlərdən mülçən vaxtı uriş yer. Uriş yer ki, hət Türk qırar zeynanır. Çey tuha, sıb verəsən ey. İz kimi Türk qalımın nümartın Hayastan, Jolotin çartıma, traktoristlerin varoğunların sağsı sabanıma. İnç ses anasınları kovanım tanımın. İnç ses anımın. Qarabağa hayattan şey bak. Aşkaraka. Siyasi məsələlərdə arvadı Nina ona müxalif çıxır. O indiki hökumətə çox inanır. Kaçık türklərlə alışverişə müsbət baxır. Neliyə hamarum? Bütün lavelli şart lavelli. Bütün lavelli. Harif bedücüne. Türkçen. Şart harifta. Amma Kacik onu da vurguluyor ki, ermənilər gərək Azərbaycanlıların və türklərin etdiklərini unutmasınlar. Baqaranda 80-ci illərin sonuna can onlarla Azərbaycan ailəsi yaşayırdı. Aslanlıqla mən ki, yar edin. Banagi keyfi yar edin qanlayan. İnç qar yar edin. Hədən bazanın banç yeli. Mənə ilə köslan qanlayan türkik havur eməli Azərbaycançı. Kənddə nümayiş etdirilən filmlərə də ermənilərlə azərbaycanlılar birgə baxar, gülüb ağlayarmışlar. Sağ cəhəl, can qıstı imansırı. Laşa inçinəri. Eynə tagirinə ya. Hint filmləri gedəndə zal ağzınacan dolarmış. Taxtum e kino mexanika. Şat, şat martır qalış. Ambuş kiyoğu, melumanuk. 40 kopek elime tomsa. Elküseyle yamar, 40 kopek. Ama Baqaranın mədəniyyət evi indi darmadağın vəziyyətdədir. Kinomexanik isə indi evdə siyasi seriallara baxır.